Adətən bayramlarda bir neçə çeşit yemək bişirildiyindən sonraki günlərdə də həmin xörəkləri istifadə edirik. Bayat adlandırılan bu cür yeməklər bir neçə dəfə qızdırıldığından orqanizm üçün təhlükəli hesab edilir. Bundan əlavə, həmin qidalar çox zaman isti şəkildə soyuducuya qoyulur ki, bu da təhlükənin miqyasını artırır. İsti şəkildə soyuducuya qoyduğumuz zaman bu zaman rütubət çəkilir. Rütubət nəticəsində zərərli orqanizmlərin, bakteriyaların inkişafı üçün şərait yaranır. Yeməkləri qızdırdığımız qablarda histaminlə zəngin olur ki, histaminin dəfələrlə yeməklər qızdırıldıqda histaminin miqdarı artır. Histaminin miqdarının artması nəticəsində nəfəs alma problemləri, həzm problemləri və histaminin qarşı dözümü, histamin dözümsüzlüyünə qarşı müəyyən qaşınmaları özündə simptomlarını göstərən xəstəliklərlə stimulə edir. Biz soyuducuya qoyduğumuz zamanda hər zaman qidaları qapalı qablarda qoymalıyıq. Müxtəlif qidaların birləşməsindən hazırlanan paytaxt və mimoza salatlarının həmin gün istehlakı məsləhətdir. Əgər digər günlərdə də həmin salatları yemək istəyirsinizsə, salatların hazırlanmasında istifadə edilən ərzaqları ayrı-ayrı qablarda saxlamaq lazımdır. Mayonezi isə yeyərkən qarışdırmaq kifayət edir. Bir çoxlarımızın evində istifadə etdiyimiz tərəvəzlərdən spanak, kərəviz, çuğundur. Bu kimi tərəvəzlər də əslində qida zəhərləmələrinə gətirib çıxarda bilir. Çünki spanakın tərkibindəki nitrat qızdırıldıqda nitritə çevrilir və xüsusən bunu uşaqlara, körpələrə verərkən daha diqqətli yanaşmalıyıq. Bildiyimiz kimi nitrat xərçəng xəstəliyinin inkişafında əsas faktorlardan biridir. Ən çox yeyilənlərdən olan bayat plov da bir neçə dəfə qızdırıldıqda orqanizm üçün təhlükəli hesab olunan toksik maddələr əmələ gətirir. Çaya gəldikdə isə hər 4 saatdan bir dəmlənməsi tövsiyə olunur. Qida düzgün saxlanılmırsa, yəni birinci və ağır, çox yağlı qidadırsa, artıq səhərisi gün, hətta soyuducuda saxlanılsa belə, onun tərkibində akrilamidlər aktivləşir. Bu da kanserogen xasiyyətə malikdir və hətta yəni qidanın bişirilməsindən asılı olmayaraq zəhərlənmə belə xüsusiyyəti ola bilər. Günün birinci yarısına qədər istifadə edə bilərsiniz. Artıq ikinci yarısı qida ağırlaşır və tərkibindəki maddələr, zəhərli maddələr aktivləşir. Bu da zəhərlənmələri gətirib çıxara bilər və bundan əlavə mədə-bağırsaqla əlaqəli yüngül də olsa diskomfort yaşadacaq. Göbələk, ət, balıq, yumurta, ispanaq, kərəviz məhsullarının 2 saat ərzində istifadəsi məqsədə uyğundur. Çiy və bişmiş qidalar soyuducuya yerləşdirilərkən ayrılıqda qablaşdırılması tövsiyə edilir. Aysiman Aslanova, Rıza Fəttahov, Tələ Səhər.